Salam əziz tələbələr və izləyicilər. Sizlərlə yenə də mən Zonqayt Dövlət Universitetinin Riyaziyyat və onun tədrisi metodikası kafedrasının baş müəllimi Süleymanova Vüsalə Abdullaqızıdır. Bugün sizlərlə xətti cəbr və analitik həndəsə fənnindən növbəti dərsimizin tədrisinə başlayırıq. Bugünkü mövzumuz müstəvi və onun müxtəlif tənlikləridir. Biz əvvəlki dərslərimizdə iki tərtiblə edilər, müstəvi üzərində düz xəttin müxtəlif şəkildə tənlikləri və s. bunları öyrəndik. İndi isə fəzada yerləşən figur olan müstəvinin tənliyini öyrənəcəyik. Əvvəlcə bugünkü mövzumuzun planı ilə tanış olaq. Mövzumuzun planı aşağıdakılardan ibarətdir. Əvvəlcə müstəvinin verilmə üsulları ilə tanış olacaq. Sonra 3 nöqtədən keçən müstəvinin tənliyinin çıxarılışını yazacaq. Müstəvinin ümumi tənliyi və onun araşdırılmasına baxacaq. Müstəvinin parçalarla tənliyini öyrənəcəyik. Əvvəlcə baxırıq müstəvinin verilmə üsullarına. Əgər bərabərdir 0-i yotqa afin reperində müstəvi ilə əlaqədar iki məsələyə rast gəlmək olar. Birinci, R reperində verilmiş pi müstəvisini təyin edən tənliyin tapılması məsələsi. Digər isə R afin reperində bir dərəcəli 3 dəyişənli tənlik verilmişdir. Bu tənliyin müstəvi təyin etdiyini göstərməli. Kolineal olmayan A və B vektorlar verilmişdir. Biz artıq vektorlar bölməsini keçəndə kolinearlıq, komplanarlıq və s. bu şərtlərin hər birini həmin mövzulardan artıq öyrənmişik. Verilmiş pi müstəvisinə paralel olan, yaxud onun üzərində yerləşən A və B vektorlarına pi müstəvisinin yönəldici vektorları deyilir. İndi müstəvinin verilmə üsullarına baxaq. Birinci olaraq, bir nöqtəsinə və iki ölçülü alt fəzaya görə müstəvini bir qiymətli təyin etmək olar. Verilmiş M 0 nöqtəsi pi müstəvisi üzərində yerləşərsə, A və B vektorları müstəvinin yönəldici vektorlarıdırsa, müstəvinin tənliyini təyin etmək olar məhz bunun sayəsində. Tutaq ki, düz bıçaqlı R bərabərdir 0-i yotka reperində M0 nöqtəsi A və B vektorları koordinatları ilə verilmişdir. Həmçin M0-da həmin o pi müstəvisinə daxildir, onu riyasi simbolikanın köməyi ilə məhz bu şəkildə yazıb göstəririk. Müstəvi üzərində ixtiyari M nöqtəsi götürək, onda M0 nöqtəsinin müstəvi üzərində olması üçün bu şərtin, yəni bu bərabərliyin ödənilməsidir. Həmin M0 nöqtəsinin müstəvi üzərində olması üçün. Burada liyanda və müyü sıfırdan fərqli sabit ədədlərdir. Və müyü sıfır, müyü nöqtələrini birləşdirib onlara vektor kimi baxsaq, həmin vektorun koordinatları məhz bu şəkildə olacaq uyğun olaraq. Son nöqtənin koordinatından başlanğıc nöqtənin koordinatını taparaq M0, M vektorunun koordinatını bu şəkildə tapmış oluruq. Ki, bunları biz vektorlar bölməsini öyrənən zaman bunlar haqqında öyrənmişdik. Bir bərabərliyini, yəni söhbət bu bərabərlikdən gedir və M0, M-in də koordinatları ilə yazdıq. A-nın, B-nin koordinatlarını da bayaqçı slaytda təqdim etdik. İndi hər birinin koordinatlarına, bax burada, yerini yazaraq A-nın, B-nin, A vektorunun, B vektorunun və M0, M vektorunun koordinatlarını yerinə yazaraq onun tənliyini almış oluruq bu şəkildə. Yəni, bu münasibəti koordinatlarla yazırıq bu şəkildə. Uyğun olaraq birinci koordinatlar, ikinci koordinatlar və üçüncü koordinatlar yazılır yerinə bu şəkildə. Və buradan da X-i tapsaq, yəni X0-ı bərabərliyin sağ tərəfinə keçirsək, tənliyimiz bu şəkildə düşər. Məhz bu tənlikləri ki, alırıq, aldığımız bu tənliklərə müstəvinin
parametrik tənliçləri deyilir. Məlumdur ki, M0M A və B vektorları komplanar olması üçün söhbət bu 3 vektordan gedir. Bu 3 vektorun komplanar olması üçün bax, bu münasibətin ödənməsi vacibdir ki, bu komplanarlıq şərti əsasında yazılır ki, onu 3 vektorun qarşı hasil edir. Yadımızdadırsa, 3 vektorun qarşı hasil komplanarlıq şərti ondan ibarət edir ki, 3 vektorun qarşı hasili 0-a bərabər olmalıdır. Məsələn, münasibət yazılır. Onların qarşı hasili 0-a bərabər olmalıdır. 3 bərabərlik koordinatlar vasitəsilə yazsaq, bax, bu yazdığımız münasibəti koordinatlar vasitəsilə yazsaq, 3 vektorun qarşı hasilindən məhz istifadə edirik. Edərək yazırıq. Uyğun olaraq birinci sətirdə M0M vektorunun koordinatları, ikinci sətirdə A vektorunun koordinatları, üçüncü sətirdə isə B vektorunun koordinatlarıdır ki, məhz bu determinant 0-a bərabərdir. Məhz bunun köməyi ilə həmin vektorların deməli, iştirakı ilə həmin müstəvinin tənliyini yaza bilirik. Məhz bu tənliyin köməyi ilə. Əgər sonuncu, yəni bu determinantı hesablasaq və x, y, z dəyişənlərinə görə aldığımız nəticəni x, y, z dəyişənlərinə görə qruplaşdırsaq, biz sonda müstəvinin tənliyini almış oluruq. İndi isə növbəti məsələyə baxırıq. Əgər bir düz xətt üzərində olmayan 3 nöqtə verilmişdirsə, bu nöqtələrdən keçən müstəvinin tənliyinin yazılmasına baxacaq. Bizə 3 nöqtə verilib, uyğun olaraq M1, M2 və M3 nöqtələrimiz verilib koordinatları ilə uyğun olaraq və qeyd olunur ki, verilmiş bu nöqtələr bir düz xətt üzərində deyil. Məhz bu 3 nöqtədən keçən müstəvinin tənliyini yazmağa çalışırıq. Təsvir etsək, uyğun olaraq bu şəkildə olar. Təsvirini qeyd etsək. Bu nöqtələrdən keçən müstəvinin tənliyini tapmaq üçün ixtiyari M nöqtəsi götürək. M nöqtəsinin bir müstəvisi üzərində olması üçün M1M, yəni hər birini ayrı aralıqda vektor kimi artıq baxırıq. M1M, M1, M2 və M1, M3 vektorları komplanar olmalıdır. Yəni, komplanarlıq şərtini yazıb qeyd edirik ki, bu şəkildə 3 vektorun qarşı hasilinin 0-a bərabər olmasından gedir söhbət. Məhz bu şərt ödənməlidir. Yazdığımız bu münasibət məhz bir düz xətt üzərində olmayan verilmiş 3 nöqtənin köməyi ilə müstəvinin tənliyini yazmağa köməkdir. Yəni, bunun vasitəsilə həmin şərti ödəyən müstəvinin tənliyini yaza bilirik. İndi yazdığımız bu münasibəti koordinatlarla yazaq. Koordinatlarla yazdığımız zaman isə bu şəkildə olacaq. Yəni, determinantın köməyi ilə bildiyimiz kimi uyğun olaraq birinci sətirdə x çıxaq x1, y çıxaq y1, z çıxaq z1. İkinci sətirdə yenə birinci nöqtənin koordinatları ikincidən çıxılır, yəni ikinci nöqtənin koordinatlarından çıxılır. x2 çıxaq x1, y2 çıxaq y1, z2 çıxaq z1. Üçüncü sətirdə isə üçüncü nöqtənin koordinatından birinci nöqtənin koordinatı çıxılır. Uyğun olaraq x3 çıxaq x1, y3 çıxaq y1, z3 çıxaq z1 şəkilində. Məhz bu determinantı hesablayaraq, biz qruplaşdırma apararaq x, y, z dəyişənlərinə görə 3 nöqtədən keçən müstəvi tənliyini almış oluruq. 4 tənliyinə bir düz xətt üzərində olmayan 3 nöqtədən keçən müstəvi tənliyi deyilir. Öyrəndiyimiz bu məsələ ilə bağlı bir məsələ ilə tanış olaq. Yəni, 3 nöqtədən keçən müstəvinin tənliyinə aid bir misal nümunəsinə baxaq. Bizə 3 nöqtə verilib M1, M2 və M3 nöqtələri verilmişdir. Bu 3 nöqtədən keçən müstəvinin tənliyinin yazılması tələb olunur.
Öğrendiğimiz kimi 3 nöqtədən keçən müstəvi təmini bu şəkildədir və biz bunun köməyi ilə, yəni bunu tətbiq etməklə həmin bu 3 nöqtədən keçən müstəvinin təmini yazırıq. Düsturdan istifadə edirik. Birinci M1 nöqtəsinin koordinatlarını uyğun olaraq yazırıq. 6, 3, mənfi-2-dən gedir söhbət və buradakı mənfi ilə 2 mənfi, yəni mənfi-2 və qarşıdakı mənfi bir-birini müsbət edir. Bu şəkildə olacaq. İkinci sətir uyğun olaraq ikinci M2 nöqtəsinin koordinatından M1 nöqtəsinin koordinatlarının çıxılmış vəziyyəti. Üçüncü sətir isə M3 nöqtəsinin koordinatlarından birinci, yəni M1-in koordinatlarının çıxılması. Determinantın daxilində hesablamaları aparırıq, yəni toplama çıxma əməliyyatlarını yerinə yetiririk. Bu şəkildə olur determinantımız və determinantı hesablayırıq. Determinantın, istənilən bildiyimiz determinantların hesablanma qaydası bir neçə qaydanı artıq biz sizinlə ilk dərslərimizdən öyrənmişik və istənilən birini tətbiq edə bilərik, fərq etməz. Tətbiq edirik, determinantın açılışını yazırıq, bu şəkildə olacaq. Qruplaşdırmalar aparırıq və sonda belə bir nəticə alırıq. 12 qız çıxaq 11 y çıxaq 2 z çıxaq 49 bərabərdir 0. Tənliyini ki alırıq. Bu tənlik verilmiş 3 nöqtədən keçən müstəvinin tənliyini məhz ifadə edir. Məhz bu şəkildə 3 nöqtədən keçən müstəvinin tənliyini yaza bilirik. Aldığımız müstəvi tənliyində bayaq da qeyd etdiyi ki, müstəvinin normal vektoru müstəviyə perpendikulyar vəziyyətdədir və aldığımız müstəvi tənliyində x, y, z-in əmsalları, yəni söhbət 13, mənfi 11, mənfi 2-dən 2 gedir. Həmin bu qiymətlər müstəvinin normal vektorunun koordinatlarını göstərir. İndi isə müstəvinin ümumi tənliyinə baxdıq. O x, y, z koordinat müstəvisində pi müstəvisi 1 dərəcəli 3 dəyişənli tənliklə təyin olunur. Və yaxud əksinə 3 məçullu 1 dərəcəli tənlik fəzada düzbucaqlı koordinat sistemində hər hansı pi müstəvisini təyin edir. İndi bununla bağlı bir teoremi diqqətinizə çatdırmaq istəyirəm. Teorem düzbucaqlı o x, y, z koordinat sistemində pi müstəvisi 3 məçullu 1 dərəcəli tənlik vasitəsilə təyin edilir. Əgər ixtiyarı M nöqtəsi pi müstəvisi üzərindədirsə, onda nöqtənin koordinatları müstəvinin tənliyini ödəməlidir. M nöqtəsi pi müstəvisi üzərində deyilsə, onun koordinatları müstəvinin tənliyini ödəmir. Xüsusi halda OX və OY oxları pi müstəvisi üzərində olarsa, Z bərabər 0 tənliyi müstəvinin tənliyi olar. OX və OZ oxları pi müstəvisi üzərində olarsa, onda Y bərabər 0 tənliyi OY və OZ oxları pi müstəvisi üzərində olarsa, X bərabər 0 tənliyi müstəvinin tənliyi olar. Düzbucaqlı OX, Y, Z koordinat sistemində bu şəkildə tənliyə baxaq. Bu tənliyin heç olmazsa bir həlli varsa, yəni heç olmazsa bir M0 nöqtəsi varsa, yəni bu tənliyi ödəyən, onun koordinatları bir tənliyini ödəyir. Onda tənliyin verilən M0 nöqtəsi bu tənliyin koordinatı ödəyirsə, o deməkdir ki, M0 nöqtəsinin koordinatlarını bu tənlikdə yerinə yazan zaman bu tənlik ödənməlidir. Və dediyimizin simbolikanın köməyi ilə təsvirini yazsaq, yəni M0 nöqtəsinin koordinatlarını yazırıq həmin tənlikdə yerinə. O zaman bu şəkildə olar. Əgər bir tənliyindən, yəni söhbət bu tənlikdən gedir ki, bu tənliyin verilən müstəvinin ümumi şəkildə tənliyi deyilir. Həmin birinci tənlikdən ikinci tənliyə çıxsa, o zaman bu şəkildə olar. Uyğun olaraq qruplaşdırıb A-nı və B-ni, C-ni çıxartsaq mötərizə xaricinə bu şəkildə olar ki,
Bu tənliyi alarıq. Buradan da görünür ki, M nöqtəsi pi müstəvisi üzərindədir. Çünki bu nöqtənin koordinatları 3 tənliyini, yəni bu söhbət bundan gedir. 3 tənliyini ödəyir. Onda 3 bərabərliyinin sol tərəfi M və M0, M vektorlarının skalyar hasili olar. Ki, uyğun olaraq M0 nöqtəsini mən burada 3-cü tənliyi yerinə yazsaq, mötərizələrin içi uyğun olaraq 0 vermiş olacaq və bərabərliyin sağı da solu da 0 olmuş olacaq. Bu demək ki, M0 nöqtəsi həmin müstəvi üzərində yerləşir. Bu tənlik vasitəsilə, əgər nöqtənin, müstəvinin aid olan hər hansı bir nöqtə və onun normal vektoru verilərsə, yəni müstəvinin normal vektoru verilərsə, bayaq da qeyd etdiyimiz kimi müstəvinin normal vektoru müstəviyə perpendikulyar vəziyyətdə yerləşir. Həmin bu iki verilən əsasında məhz bu düsturun köməyi ilə müstəvinin tənliyini yazmaq mümkündür. Bu düsturun məhz köməyi ilə. M nöqtəsi pi müstəvisi üzərində yerləşmədikdə onun koordinatları 3 tənliyini ödəməz və M bərabərdir ABC vektoru, yəni koordinatları ABC olan M vektoru, vektoru ilə M0, M vektoru ortoqonal olmaz. Deməli, M nöqtəsi pi müstəvisi üzərindədir və bir tənliyi O, X, Y, Z koordinat sistemində müstəvi təyin edir. Yəni, əksinin fərz etməklə doğruluğunun ispatını təqdim etmiş olduq. Bir tənliyi A, B və C əmsallarının hamısı eyni zamanda sıfıra bərabər olmadıqda müstəvinin ümumi tənliyi adlanır. N vektoru bir müstəvisinin normal vektoru adlanır. Əgər pi müstəvisi həm bir tənliyi ilə, həm də bu şəkildə, bayaq bir tənliyini artıq qeyd etmişdik, həm də bu şəkildə təyin olunarsa, onda bu tənliklərin əmsalları arasında bu şərt ödənmiş olacaqdır. Yəni, əmsallar arasında məhz bu münasibət vardır. İndi isə diqqətinizə müstəvid ümumi tənliyinin araşdırılmasını çatdırmaq istəyirəm. Əgər pi müstəvisi bir tənliyi ilə verilmişdirsə və A, B, C, D əmsallarının hamısı sıfırdan fərqlidirsə, onda bir tənliyinə müstəvinin tam tənliyi deyilir. Tənliyin əmsallarından heç olmazsa biri sıfıra bərabər olarsa, ona müstəvinin natamam tənliyi deyilir. Və aşağıdakı hallar mümkündür. Məhz biz indi müstəvinin tənliyi natamam olan halda hansı vəziyyətlər yaranır, məhz onları diqqətinizə çatdıracaq. Bir də digər bir məsələni diqqətinizə çatdırmaq istəyirəm. Müstəvi üzərində düz xəttin tənliklərini öyrənmişdik biz sizinlə. Orada yadımızdadırsa söhbət iki dəyişəndən gedirdi, x və y dəyişənlərindən. Bir xatırlatma etmək istəyirəm, çünki bunlar arasında çox böyük oxşarlıqlar var. Məhz o mövzunu anlamaq, başa düşmək sayəsində bu mövzunu rahat şəkildə anlamaq, dərk etmək mümkündür. Orada yadımızdadırsa, müstəvi üzərində düz xəttin ümumi tənliyi bu şəkildə idi. AX plus BY plus C bərabər də sıfır şəklindədir. Ondan müstəvi tənliyinin düz xətt tənliyindən, yəni müstəvi üzərində olan düz xəttdən gedir. Fərq ondan ibarət ki, artıq burada 3 dəyişəndən gedir söhbət. Burada C, Z var. Yəni, orada isə ancaq 2 dəyişən var idi. Burada isə 3 dəyişən var. Eyni ilə orada düz xəttin ümumi tənliyinin araşdırılmasına oxşar şəkildə müstəvi tənliyinin də araşdırılması həyata keçirilir ki, indi onu diqqətinizə çatdıracaq. Məhz o mövzunun köməyi ilə bu mövzunu rahat şəkildə dərk etmək mümkündür. Əgər müstəvinin tənliyində sərbəst səth, yəni D0-a bərabər olarsa, onda bir tənliyin bu şəkildə düşər, yəni tənliyimiz bu şəkildə düşər. O zaman koordinat, bildiyimiz kimi koordinat başlanğıcını göstərir, o 0-0 nöqtəsinin koordinatları bu tənliyi ödəyir. Deməli, bu tənlik koordinat başlanğıcından keçən müstəvini təyin edir. Yəni, bu birinci halda tənlik bu şəkildə olanda koordinat başlanğıcından keçən müstəvinin tənliyini təyin etmiş olacaq.
Üçüncü halda A bərabər 0 olarsa, o zaman bir tənliyi bu şəklə düşür və bu tənlik o x oxuna paralel olan müstəvini təyin edir. Üçüncü halda, yəni B 0-a bərabər olanda, yəni ikinci əmsalımız 0-a bərabər olduqda, o zaman tənliyimiz bu şəklə düşür. Bu tənlik o y oxuna paralel olan müstəvini təyin edir. Dördüncü halda C əmsalı 0-a bərabər olanda, o zaman tənlik bu şəklə düşər. Bu tənlik OZ oxuna paralel olan müstəvini təyinlidir. Beşinci halda bir tənliyində artıq iki əmsal. İki əmsalın 0-a bərabərliyindən gedir söhbət. A və B əmsallar 0 olarsa, o zaman tənliyimiz bu şəklə düşər və buradan Z-də tapsaq bu şəkildə olar. Bu tənlik, yenə aldığımız tənlik OX, Y müstəvisinə paralel müstəvinin tənliyi olar. Altıncı halda bir tənliyində A və C əmsalları 0-a bərabərdir. Tənliyimiz bu şəklə düşür o zaman və Y bərabərdir, mənfi deyə bilək, B şəklində olur. Bu isə OX, Z müstəvisində paralel olan müstəvini tənliyi olur. Növbəti, B bərabərdir 0, C bərabərdir 0 olduqda tənliyimiz bu şəkildə olur. Bu şəkildə olan tənliy isə Y, O, Z müstəvisində paralel olan müstəvini təyin edir. A 0-a bərabər, indi isə 3 əmsalın 0-a bərabər olması halına baxırıq. A 0-a bərabərdir, B bərabərdir 0-a və D bərabərdir 0 olarsa, o zaman C, Z bərabərdir 0 olar. C bərabərdir 0 olduğundan Z bərabərdir 0 olmalıdır. Deməli, tənlik O, X, Y müstəvisini təyin edir. Yəni, 3 əmsal 0-a bərabərdir, o zaman C, Z bərabərdir 0 və bu aldığımız tənlik O, X, Z müstəvisini təyin edir. Növbəti A 0-a bərabər, C bərabərdir 0 və D bərabərdir 0 olarsa, o zaman B, Y bərabərdir 0 tənliyi X, O, Z müstəvisinin tənliyi olmuş olur. Nəhayət sonuncuda B 0-a, C 0-a və D 0-a bərabər olarsa, tənlik AX bərabərdir 0 şəklində olur ki, bu zaman Y, O, Z müstəvisini təyin etmiş olur. Məhz bu şəkildə müstəvinin tənliyinin araşdırılması həyata keçirilir. Ümumiyyətlə, koordinat sistemini, üç ölçülü koordinat sistemlərini keçən zaman, əgər yadınızdadırsa, mən orada bir misal nümunəsi olaraq qeyd etmişdim ki, üç ölçülü koordinat sistemini gözümüz önündə təsəvvür canlandırmaq üçün hər hansısa bir kvadrat və düzbucaqlı şəkildə olan otağın ikinci hissəsinə nəzər yetirsək, otağın ölçülərinə baxsaq, eni, uzunluğu və hündürlüyü bizə üç ölçülü koordinat sisteminin təsəvvürünü yaradır. Məhz oradan da uyğun olaraq və müstəvid olaraq hər hansısa bir lövhəmi, kitabımı götürərək onun uyğun olaraq vəziyyətini məhz o şəkildə, o koordinat oxları ilə uyğun olaraq vəziyyətini məhz o şəkildə təyin etmək olur, yəni göz önündə təsəvvürdə canlandırmaq mümkündür. İndi isə diqqətinizə müstəvinin parçalarla tənliyini çatdırmaq istəyirəm. AX plus BY plus CZ plus D bərabərdir 0 ümumi tənlikdə. Əmsalların hamısı 0-dan fərqlidirsə, yəni söhbət əmsallarımızdan gedir, onda tənliyi aşağıdakı şəkildə çevirmək mümkündür. Bərabərliyin, deməli, D həddini bu bərabərlikdə keçirik, bərabərliyin sağ tərəfindən müsbətlə olduğuna görə bərabərliyin sağına keçən zaman mənfi ilə olmuş olacaq və bərabərliyin, bu aldığımız bərabərliyin hər tərəfini mənfi deyə bölürük. O zaman bu nəticə alınmış olacaq və aldığımız bu nəticənin üzərində biraz dəyişiklik edirik. Yəni, x-ın x-a, y-a vurulmuş əmsalları çevrilmə apararaq kəsir üzərində, çevrilmə apararaq bu şəkildə salırıq. Bu şəkildə olur və bərabərdir birə. Burada da məxrəcdə aldığımız bu ifadələri, diqqət etsək, məxrəcdə aldığımız bu ifadələri kiçik A, B, C ilə işarə etsək, uyğun olaraq A-nı, B-ni və C ilə işarə etsək, o zaman tənliyimiz bu şəkildə düşər ki, aldığımız bu tənliyə müstəvinin parçalarla tənliyi deyilir. Məhz şəkildə təsvir isə bu şəkildədir. Bir məsələni də diqqətinizə çatdırım ki, uyğun olaraq A, B, C müstəvinin
koordinat oxlarından ayırdığı parçalardır. Bəs ona görə də adına müstəvinin parçalarla təyin edilir. Uyğun olaraq müstəvi koordinat oxları ilə kəsişir müxtəlif vəziyyətlərdə və koordinat başlanğıcından kəsişmə nöqtəsinə qədər olan məsafəni göstərir ABC uyğun məsafələri parçaları. A uyğun olaraq X oxundan ayırdığı parçanı, B Y oxundan ayırdığı parçanı, C isə Z oxundan ayırdığı parçanı göstərir. ABC müsbət qiymətlər olduğu zaman koordinat sistemində müsbət qollardan ayrılan parçanı göstərir. Mənfi işarə ilə olduqda isə məhz koordinat sistemində mənfi hissədən ayrılan parçanı göstərmiş olurlar. Buna aid bir misal nümunəsində diqqətinizə çatdıracağım. Əgər verilən tənliyimizdə, yəni söhbət parçalarla tənlikdən gedir. Y bərabərdir 0, Z bərabərdir 0 olarsa, o zaman X bərabərdir A olar. Tənlikdə bunları yerinə yazsaq, bu nəticəni almış oluruq. X bərabərdir 0, Z bərabərdir 0 olduqda isə Y bərabərdir B olar. X bərabərdir 0, Y bərabərdir 0 olarsa, o zaman tənlikdə yerinə yazsaq, Z bərabərdir C olar. Deməli, A, B və C ədədləri iki müstəvisinin koordinat oxlarından kəsdiyi parçalara uyğundur. Yəni, həmin parçaları göstərir. İndi dediyimiz, yəni düz müstəvinin parçaları tənliyinə aid bir misal nümunəsinə baxaq. Müstəvinin tənliyi verilib bu şəkildə, yəni x plus 2y çıxaq 3z çıxaq 6 bərabər 0 şəkildə müstəvinin tənliyi verilmişdir. Bu müstəvinin parçalarla tənliyini yazın. Nə edirik? Müstəvinin ümumi şəkildə tənliyini, yəni eyni bir formada sadəcə olaraq şəkillər dəyişir. Ancaq söhbət eyni bir müstəvidən gedir. Eyni bir müstəvinin müxtəlif şəkildə tənlikləri mümkündür. İndi biz növbəti dərslərimizdə məhz digər şəkildə tənliklərinə də baxacağıq. Ümumi şəkildə verilibdir tənliyimiz, müstəvinin tənliyini. Biz indi onun parçalarla tənliyini yazmalıyıq. Onun üçün nə edirik? Sərbəst sərti keçiririk bərabərliyin sağ tərəfinə. Mənfi ilə olduğuna görə müsbət vəziyyətində olmuş olacaq, yəni işarəsi müsbət olmuş olacaq və bərabərliyin hər tərəfini 6-ya bölürük və belə bir nəticə almış oluruq. X bölək 6, plus Y bölək 3, plus Z bölək mənfi 2, bərabərdir 1 şəkilində tənliyə alırıq ki, bu tənliyə də verilən müstəvinin, söhbət bu müstəvidən gedir. Onun bu ümumi şəkildə tənliyidir, bu isə parçalarla tənliyə olmuş olacaqdır. Uyğun olaraq A 6-ya, B 3-ə, C isə mənfi 2-yə bərabərdir. Və bayaq da qeyd etdiyimiz kimi, deməli, verilən müstəvi X oxundan 6 parçasını ayırır, Y oxundan 3 parçasını, Z oxundan isə mənfi 2 parçasını ayırır. Bayaq da qeyd etdim, yəni mənfi 2, Z oxunun mənfi Z oxunda müsbət və mənfi hissələr var, mənfi qanadından ayırdığı mənfi 2 parçasını göstərir. Yəni, mənfi onun mənfi qanadından ayrılmış parça olduğunu bildirir. Bugünkü mövzumuz bu qədər. Növbəti dərslərdə görüşənə qədər.